Bakı Marafonu 2023 ilə əlaqədar mayın 7-si səhər saat 08:00-dan 14:00-ədək yürüyüşlə əlaqədar bəzi küçə və prospektlərdə iştirakçıların təhlükəsizliyinin təmin olunması ilə bağlı yollarda hərəkət tam məhdudlaşdırılacaq. Bunu Reala Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin baş inspektoru polis mayoru Araz Əskərli dedi. Bayraq meydanından dəniz kənarı bulvarın inzibati ərazisi ilə dəniz vağzalına dək, daha sonra Azadlıq meydanı, Neftçilər və 8 Noyabr prospektləri ilə Ağşəhər bulvarı yolu ilə, eləcə də Ağşəhər dairəsi, yəni Həqani Rüstəmov küçəsi ilə geriyə, Hərbi Qənimətlər Parkının yanından keçərək Yusif Səfərov, Afiyyədin Cəlilov küçələrinin kəsişməsindən, Cavanşir körpüsü, Üzeyir Hacıbəyov küçəsi, Azadlıq prospekti, Zərifə Əliyeva, Rəsul Rıza küçələri, Neftçilər prospekti, Aznəft dairəsi, Bayıl qəsəbəsi istiqamətinə, Bibi Heybət yolu ilə, Su İdman Sarayı ətrafından, Bulvar ərazisi ilə Bakı Kristal zalının yanında Bayraq meydanına qədər yollarda hərəkət məhdudlaşdırılacaq. Hər birinizə tədbirin yüksək səviyyədə keçirilməsi məqsədi ilə nəzərdə tutulmuş qaydalara ciddi şəkildə riayət etməyinizi xahiş edirik. Qeyd edək ki, Heydər Əliyev Fondunun təşəbbüsü ilə mayın 7-sində Küləyə Qalib Gəl şüarı altında Bakı Marafonu 2023 keçiriləcək.